Bismillahirrahmanirrahim. Bəyinə istəyin və hovə xeyr-un nasir və məin. Arzəladuq dindən nə gözləməli yox, bir yolu da bunu izah etmək, dinin qaynaqları ilə tanış olmaqdır. Dinin qaynaqları insana göstərər ki, dindən nə gözləmək olar. Dinin qaynaqlarında yetişdik. Buna çəki dinin 2 dənə əsas qaynağı var. Bir vəh, bir əql. Əqlin naqlınan müqabilidir. Və bibinə çəməyə rəillər. Əqlə dinin müqabilində termindəyi. Yəni belə dəyər ki, dinu əqlı sün əqlə də dini qaynaqlardan biridir. Yəni dini qaynaqlar bölünür nəqlə, çünki vəhdidir, kitab və sünnətdir və əqlə. Əqlin qaynaq olması iki mənada izah oluna bilər və hər ikisi də bizim dinimizdə vardır. Bir mənada budur ki, insan əqlə qaynaq çünki bilərir, yəni ağl ilə yaxşı düşünər. Kitab və sünnəti, ayələri dəqiq məna eləyə bilər, hədisləri dəqiq məna eləyə bilər. Yoxsa araşdırıb tənzim eləyə bilər, uyğunlaşdıra bilər ayələri bibilə, hədisləri bibilə. İslamın baxışını ağl ilə eləyə bilər bu hədislərdən, ayələrdən izah eləsin və tənzimləsin. Burada ağlı çiraq kimi baxılır məsələyə ani yəni, ləvr çıraqdır və hədislər və Quranın ayələri o çırağın sayəsi altında yaxşı bilinirlər, yaxşı görünürlər. Bu bir ikincisi də ağlı mənbə kimi müstəqil bir mənbə kimi baxaq ki, ağl özü də hökm çıxarda. Ağlın özündən də biz qaynaq kimi hökm çıxardaq. Müstəqil bir sözü var, müstəqil bir ya höcmi vardı. Bu aql bu formada hamandı ki, usul elmində, usul-u fik elmində müstəqillat aqliyə adlanar və bu müstəqillat aqliyə də bizim dinimizdən, də dinimizin mənbəəidir və aql o vaxt yerdə hökmi vardı. Əgər nəqlin də sonra hökmə olsa, o nəqlin höcmi o Quranın ayəsi, hadisin hükmü aqlın köməkçisidir, təəkiddir. Termincə desək, irşaddir. Hükmü irşadi dir. Buna misal vursaq, məsələn, ətiullah Allah'a itaət eləyin. Bu Allah'a itaət eləyin aqlın göstərişidir. Aql öz sübutları ilə deyir ki, Allah'a itaət eləyəsən, çün Allah sənin xalığındır sənə rəspənde istər şükrümün en baxımından baxasan, istər bu içə səni tanıyır, sənin çamalatovu bilir və dinə bağlanmalısan, təsaadətə çatasan, hər iki cəhətdən baxsın, Allaha itaat etməlisən. Quranda gəlib bunu bizə təəkkid eləyir. Həqiqətdə ağlin hökmüdür, nəql ona köməkçidir. Bu atiyullahı deyənlər hoçmu irşad idi, hoçmu mowlavi idi, çünki bu aqlın hökmüdə nəqlə nə çəmləyir. Пас aql bəzi yerlərdə misbah kimindir? Misbah yəni çıraq kimindir? O səbəb olursan hadisi ayinə yağçı dərçəliyəsən, tənzimli əsən dinin sözünü, dinin nəqli cəhətdə sözünü. İkinci cəhətdə budur ki, dində elə özü bir dənə qaynaqdır, ondan bəzi hökmlər çıxardılır. İstəsək bunu bir yaz Yeniş təsvir elyağ budur ki, ağlın şəriətin nəcür əlaqəsul ola bilər. Bir əlaqəsi budur ki, cəlaxtiyağ albetə qarşılıqlı. Ağl şəriətə nisbət, şəriət ağla nisbət. Cəlaxtiyağ ki, ağl ölçüdür şəriətə. Yəni Aql miz mizandə haqq və batıl düz ayrılığına şəriətə nisbət. Əgər bir şey şəriətdə var və aql onu dərçəliəmmir, aql fətva verir onun batilliyinə. Bəs qələtdir, batıldır. Bu bir ehtimal. Çünki aql mizandə şəriətdən ölçülür. Bu təsvir aqlın şəriət əlaqəsində düz təsvirdir çünki ağl özü öz qusuruna etirafı var. Aql özü deyir ki, mən bir sahədə yetişərəm, çünki ordan Yunanı dərk edə bilmərəm. Nəinki mənim mukhalifimdə mən də dərkimin yuxarıdır. Mən ibadətin əsrarını dərk edə bilmərəm. Mən çoxlu məsələlər vardı, etiraf edirəm ki, məsələlərdə yol göstərən ehtiyacı var. Mən ölümdən sonraçı məsələlərin nələr olacaq, nə yollar vardı, onlara mən e, dərç eləyə bilmərəm. İbadətin əsrarında mən dərç eləyə bilmərəm. Пас aql məsələn bu əsrar ibadət. Məsələn ölümdən sonraçı həyatın necəliğində. Özü etiraf var ki, mən dərç elə bilmərəm. Пас elə bilməz. Vaxtı etiraf var, mən dərç elə bilmərəm. Cələ mizanulla ölçü ola şəriətə son şəriət ucur məsəahidə deyibdi ibadətin əsrarın da deyibdi ağlı heç vaxt dərçəliyammazsı Allah niyə gündə 17 rəcət namaz qoydu 16 qoymadı 18 qoymadı ağlı heç vaxt dərçəliyammazsı niyə 50 dənə mövqef var qiyamət günə niyə filan suallar soruşulur filan suallar filan mövqefdə soruşulur və sistemi ölümdən sonraki bərzəx və qiyamət və ə cənnət və cəhənnəmin necəlığında aqlı burada qasirdir, dərk eləyə bilməz. Пас aql miizan ola bilməz. Bəli, bəzi yerlərdəki naql yəqin idi, yəni 100% dəyi zannidir, orada aqlı təslim olmaz. Vaxtı sən istəsən birdana əqidənə bir zannı bir hədislə, bir, bir zəyif hədislə sübut eləsən ya Cuman yatıran bir hadis ilə subut etsən aql təslim olmaz. Məcər umur-u təbbudidə. Umur-u təbbudidə yəni əhkamın subutunda orada da aqlə cinə höccəmliyi. Məsələn adilin ravilliyinin höcciyyətinə. Cinə aql orada sənəd olur bu cəhətdə ki, bu zən hüccətdir. O da fəqat umur-u təbbudidə yəni onlarda ki, əhkam ilahi subut olur və illə aqidə qismətlərində o qismətlərdəki insan istəyir birdana maarif-i həqiqəti alamdan dərçələsin. İnsanşünaslıqdır, aləmsinaslıqdır, allahşünaslıqdır, maddişünaslıqdır. Onlarda zənn meyarı etibarı yoxdur və aql heç vaxt zənnə təslim olmaz. Bəs birinci təsvir bu oldu ki, ya aql mizandə, arz edədu ki, aql mizandə çün şəriət bəzi sözləri var. Aql o sözlərdə buyurdu ki, mənim dərçimdən qıraqdır. Cəlaq ikinci təsviri elyaq, bucaq aql ki, miftahdı kilitti şəriətə. Yəni nə mənasidir? Yəni aql açır kilidin rolu budur ki, fəqət qapını açar, da açandan sonra faydası yoxdur. Da sən girisən özün otağın içinə. Vaxtı, cəlzən yetişsən buna ki, Bu dindir, bu sənətdir, bu Allahın kitabıdır. Bu həddəcan nübvətin zərurətini sübut edir və bundan sonra daha nəql edir, daha şəriət seni hidayət edir. Aql fəqət çilik qədər hidayət edir. Bu da e, soralar danışacağıq, çünki bu da düz e, dey naqis baxışdır. Yəni ağlın özünün müstəqil hökmləri də var fəqət meftah dəyə. Aql bəzi yerlərdə özünün mənbaıdır. Allah buyurub aql özü hüccətdir. Onlarda çi müstəqillat əqliyyət adlanır, onlarda fəqət meftah dəyə. Aql diyah misbahdir, yəni çıraqdır. Bəs ya aql miqan də şəriətə, ya misbah də şəriətə, ya meftah də şəriətə. Miqanın qəbul eləmədik, mis meftahlığında dedik bu naqis baxışdır misbahd-ı aql bəli bəzi qismətlərdə də aql misbahdir şəriətə və şəriətə nisbət bəzi yerlərdə aql işlənmasa o şəriətin qanunu düzgün tanınmaz o çi şəriətdəndir o çi şəriətdən də ayrılmaz və aql burada gözəl bir çıraqdır ta sən nizamlayasan dinin qanunlarını Allahın kəlamının bir-birinin ayələrinin mənasını, hədisləri nəzmi verəsəm və bir dənə uyğun bir nəzəriyyə çıxardasam. Bu üç təsvir aqlınla şəriət arasında. Əksinə də bir gör baxmaq olar. Şəriətin ağla nisbət nəjürdə? Cinə də elə mə oldu yax şəriət mizandır. Şəriət misbahdir, şəriət miftahdır. Əvvəlan şəriət mizan ağla Deyək, tamam şeylərdə şəriət ağla miyazanda budjina düzdəy. Çün e, vaxtıçı ağlın bədihi hökmləri var. Məsələn, ixtimay naqizeyn məhald. Aql deyir, hər şey özünə sübuti zərurətdir. Al insan insanun hər şeyin özünə sübuti zəruridir. Ma'lul nəticə səbəbdən təxəlluf məhald və olmazsı bir səbəbi tam illətə tam məluldan ayrılar. Bu qanunlar bədihi və əvvəl qanunları diax mizan-ı şəriətdir, ya nəc mizan-ı şəriətdir. Yəni əgər rivayəti tap-sux, ayə-i tap-sux bular düzdəyi, bu əqlin o 100% burhani hökmləri, bədihi hökmləri, əvvəli hökmləri diax şəriət mizandə əqlim bu qanunlarında bu düz məntiqdəyi və əslən səbəb nəticə qurasan, istidlal eləyəsən, əvvəlcə razı səbəb nəticəni qəbul eləyəsən, durjular və soralar araşdırırıq ki, burda özün məcbursan qəbləz bu içə istidlal eləyəsən, istidlalın dəyərini qəbul eləyəsən, istidlalın vaxtı dəyərini qəbul elədin, u binu aqlibi qəbul eləmaxtə, sora varid olusan nəqlə. Ölcsü budur ki, aqli məsələlər mukhalif olmasın dininə. Nəyin ki muvafiq olsun. Dində də gərək biz onun tapaq. Yəni burada iki dənə meyar saymaq olar. Bir meyar budur ki, mukhalifət, yəni hər şey dininə mukhalifdir, riwayatnən Qurannə mukhalifdir, qəbul etməyəsən. Bu düz sözdür amma buca hər nə ağlı deyibdi. Onu çalasan dindən gərək tapasan, dindən də mənzur, yəni ə, dinin nəqli dəlillərindən, yəni Quranun ayəsi içindən və hədislərin zahirindən tapasan, yox bu yoxumuzdur beləncə bir şərt, mukhalifat olmasın. Yəni mukhalifat maneədir, müvafiqət şərtdir. Belə də hər ki gərək muvafiq ola dəlil aql naqli dəlillərinə mukhalif olmamalıdır. Bu birinci təsvirdir. İkinci təsvir budur ki, ax şəriət meftahdır aqlə. Yəni çiliddir. Yox, şəriətdə çiliddir aqlə. Aql əgl özüdə özünə çiliddir. Misbahdır. Bəli, bunu qəbul edə biləmlər. Şəriət misbahdır aqlə. Aql bəzən qarışar insanın adət-ənənəsi ilə insanın e, fitrəti bəzən təbiətinin qrizisinin, adətinin, hajətinin, ehtiyazları ilə, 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 hacəti, ilə e, cəmiyyətdə bir sünnə ilə qarışar. Vaxtı qarışdı görüsən ağli məsələsi ilə adət məsələsi bir-birinə oxşayıbdi. Vaxtı burada din, şəriət, qanunlar gətir insanın ağlını ayırır adətindən, sünnəsindən və qərizəsindən və təbiətindən. Ona görə burda bu məsələdə də şəriət ağla çıraq ola bilər düzdür. Bəs həm aql şəriətə çıraqdır, həm şəriət ağla çıraqdır. Aql şəriətə çıraqdır, tənzim eləyə bilər dinin nəqli dəlillərini bir-birinə və bidana möhcəm bir nəzəriyyəni dindən nəticə alır. Aqlə çıraqdır şəriət bəzən aql fitrətinin təbiətə qarışdırır aqldan adət qarışır orda ayırır bu məbahis mə bu nəticə verir ki insan bir mənbəyi var binam aql və o aqli mənba ədən müstəqil hökmlər alınır çağadna deyirik müstəqillat uqli bir mənbəyi də var binam nəql və o da kitab və sünnətdir ondan da qanunlar alınır bilisusi fərq eləməz ağlın iki sahəsində həm hikməti nəzəriyyədə yəni bu iki insan var və yox bəhsilərində vəhyi var zərurət nübüvət bəhsində aql sübut edir və bidə ki hikməti nəzəriyyə adlanar o bu bəhsələr ki var və yox bəhsidir bir də o bəhsələri içə olmalıdı olmamalıdı. Çe adet hikmet-i ameli adlanır ve ahlak ve ehkam onun budağlarındandır. Orda da aql bəzən hökmləri verir. Adl olmalıdı, yembəği zulm olmamalıdı. Çe bunlar müstəqillat-ı aqliyədən, aql müstəqillən dərç eləyə bilər. Bəs aql menbədədə müstəqillən eyni halda ki bəzən də şəriətə naqli yerlərə çıraq. Burda istəyox, bu məsələni cinət cinsləndirəcəydik. İki qrup insanlar varımızdı. Bir qrup insanlar var, ağlıda cüzlüdülər. Bunlar ağli sübutdardan yetişiblər. Buna çə Allah həkimdir, Allahı tanıblar, Allahın heçmətini, Allah bəşəri ədalətlidir, hidayətliyənd qiyaməti var. Aqlınam bunları yetişiblər və insanın insan şinaslıq bəhsində bu içə Allah ədalətə və hikmətə ehtizadır insanı hidayət eləsin. Bunlara yetişiblər. Başqa bir budur ki, insan aqlidə cüjdlulur. Bu elə bilər bu suala cavab versin və müvaffaq olsun ki, bəşərin dindən nə intizarı var. Çün aql cüjdlusa dərk eləyər ki, bəzi yerlərdə risalət gərək ola. İkinci məsələ budur ki, aqlim bəhrəsə var amma nəqli dəlillərdə cüclüdüdür. Yəni Qur'anı yaxşı məna eləyə bilər, hədisləri yaxşı məna eləyə bilər. Bunlar da eləyə bilərlər nəqli dəlillərləninə yetişsinlər üçün dindən nə gözləməyə olarlar. Amma üçüncü qrup budur ki, nə nəqlidə cüclüdülər, nə əhli fəkr idilər, əhli ijtihadtdılar. Qur'an və sünnətdən xəbərdardılar və nə aqli dəlilləri dalıncadılar. Də Bular xoşlarına nə gəlir, rəhlərlərinə nə istəyirə, bular gətirirlər, qəzavət elirlər və danışırlar. Bular eliyənməzlər ağlin və nəqlin bahsını mətrəh eləsinlər və ya bu suala cavab verə bilsinlər ki, bəşərin dindən nə gözləməlidir. Çün bunlar bəzən öz istəkləri ilə dini də yozarlar. Çün hər ikisində də zəyifdilər vaxtı biz cavab verirük ki din həm şəxsi zəhədə insana hidayət elib, həm ictimai zəhədə dində peyğəmbər dövründə görürük e, Mədinədə peyğəmbər hökumət təşkil elibdi. Cəhadı var, sulhü vardı. Bular peyğəmbərdir. Allahın vəhi ilə bu işləri görübdi. Bular gəlilər deyirlər ki, yox peyğəmbər burada şəxsimə bu işə görübdi. Nəbi peyğəmbər çimin. Yəni o hökumət təşkil elə məqə və muharibələri, sülhləri idarətçiliyi bu şəxsi kimi idi, bir insan kimi idi cəmiyyətdə yaşayırdı, nə peyğəmbər kimi idi. Bu tun nə aqlidan və qədəm bəhrələnibdi və nə nəqli dəlillərdən bəhrələnib ta araşdırsın ki, bu cihad ayələri Qurandadır, sülh ayələri Qurandadır və bu muharibələr çölübdi. Dörd tonu əsas muharibət dördün də Quranda ayələri vardı. Bunları dam bəhrələnmir. 4-cü qrup çi yaxşı bəhrələnə bilər. O da olardı çi? Hətta əlada ağlından bəhrələniblər və hətta əlada nəqlindən bəhrələniblər. Çin inşallah canan-canəsi arzularam. Assalamu alaykum və rahmetullah.